Hal-hazırda biz Elegant mağazasının önündeyiz. Gördüğünüz bu mağazada sizi neler gözlüyor? Bu mağazada kadın, uşaq və kişi geyimləri bölmələri var ki, burada hətta evlilik çağında olan xanımlar üçün cehizliklər də əldə edə biləcəksiniz. Sıxılırsınız, paradoksal həyat tərzindən bezmisiniz, o zaman nə etmək lazımdır? Həmən shopping etmək lazımdır. Shopping içində Xaçmaz rayonunda ən gözəl və ən ideal məkan Elegant mağazasıdır. Bura sizin həm zövqünüzə, həm də cibinizə görədir. Elegant mağazasının kişi geyimləri bölməsindəyim. Gördüyünüz fərqli-fərqli çeşitlərdə, fərqli-fərqli rənglərdə bluzlar və köynəklər, saroçkalar və burada gördüyünüz fərqli tipli həm cins, həm klassik şalvarlar Elegant mağazasından əldə edə bilərsiniz. Elegant mağazasının bir də üstünlüyü ondan ibarətdir ki, burada gördüyünüz hər bir geyim və brend birbaşa olaraq Türkiyədən, Türkiyənin məşhur Chanel, Com, On və müxtəlif tip şirkətlərindən gəlmişdir ki, onların hər birini siz buradan, Xaçmazda yerləşən Elegant mağazasından əldə edə bilərsiniz. Burada həmçinin kişi geyimləri bölməsində gördüyünüz bu tipli saroçkalar və müxtəlif gömləklər var ki, siz bunları cibinizə və sərfəli qiymətə Elegant mağazasından əldə edə biləcəksiniz. Elegant mağazasının uşaq geyimləri bölməsindəyik. Burada gördüyünüz müxtəlif çeşitli tişörtlər, yay, qış geyimləri, şortların hər birini çox ucuz və faydalı qiymətə buradan əldə edə bilərsiniz. Gördüyünüz bu bölmə isə oğlan uşaqları üçün nəzərdə tutulmuşdur. Elegant mağazasının balaca uşaqlar üçün nəzərdə tutulmuş bölməsindəyim. Gördüyünüz burada fərqli çeşidlərdə, fərqli rənglərdə, dünya brendlərinin bir çoxunun müxtəlifinin burada yer aldığı qız uşaqları üçün Elegant mağazasında yerləşən bölməsindəyim. Bəli, buradakı geyimlərinin başqa mağazalardan üstünlüyü nədən ibarətdir? Burada gördüyünüz hər bir geyimi hiyenik baxımından, həm övladlarınızın sağlamlığı baxımından nəzərdə tutulmuş dünya brendlərindən ibarətdir ki, bunu övladlarınız geyindiyi təqdirdə heç bir problem yaşamayacaqdır. Gəlin, yolunuzu Elegant mağazasından salın. Elegant mağazasında həmçinin siz ziyafətlər üçün nəzərdə tutulmuş xanım əl çantaları əldə edə biləcəksiniz. Bu çantalar həmçinin Avropa və Türkiyə bazarından birbaşa olaraq Xaçmaz filialına Elegant mağazasına gətirilir. Elegant mağazası bu mağazada xanımları da unutmayıb. Xanımlar üçün gördüyünüz müxtəlif çeşidli və müxtəlif rəngli və ən əsası müxtəlif bədən ölçülü geyimləri siz burada əldə edə biləcəksiniz. Burada siz idman əşyaları ilə həmçin aerobikaya gedən xanımlar üçün də nəzərdə tutulmuş geyim və spartimlər var. Gəlib buradan çox rahat şəkildə bunları əldə edib öz idman və aerobika zallarına gedərkən bu əşyalardan çox rahat şəkildə istifadə edə bilərsiniz. Xanımlar üçün nəzərdə tutulmuş yubqaları baxacaq ki, bu yubqaların həm ziyafət üçün, həm gündəlik geyimlər üçün nəzərdə tutulmuşdur. İstədiyiniz vaxt Elegant mağazasına yolunuzu salıb bunları əldə edə biləcəksiniz. Məhz Elegant mağazası geyimlərlə yanaşı sizlər üçün Avropa brendlərini Xaçmaza gətirdi. Burada gördüyünüz müxtəlif növ ətirləri əldə edə biləcəksiniz. Burada dünya brendlərindən Chanel və müxtəlif növlərin hər birini gəlib Xaçmazda yerləşən Elegant mağazasına yaxınlaşıb əldə edə biləcəksiniz. Sonda isə onu deyə bilərik. 1000 dəfə danışmaqdansa bir dəfə görmək yaxşıdır. Elegant mağazası Xaçmaz şəhəri Hacı Zeynalabdin Tağıyev küçəsində Uşaq Əyləncə Mərkəzinin yanında yerləşir.